وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ أُمَّةٍ رَسُولًا أَنِ اعْبُدُوا اللَّهَ وَاجْتَنِبُوا الطَّاغُوتَ فَمِنْهُمْ مَنْ هَدَى اللَّهُ وَمِنْهُمْ مَنْ حَقَّتْ عَلَيْهِ الضَّلَالَةُ فَسِيرُوا فِي الْأَرْضِ فَانظُرُوا كَيْفَ كَانَ عَاقِبَةُ الْمُكَذِّبِينَ. الحمد لله رب العالمين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين كالمبتدعة والمشركين وأشهد أن لا إله إلا الله وحده لا شريك له إله الأولين والآخرين وقيوم السماوات والأرضين وأشهد أن محمدا عبده ورسوله وخيرته من خلقه أجمعين. اللهم صل على محمد وعلى آل محمد وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين وسلم تسليما كثيرا. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي وبعد. السلام عليكم ورحمة الله وبركاته. Şeyhülislam Muhammed İbn Abdülvahhab'in kitabını və ona edilən şərhi oxumağa davam edirik. Artıq keçən dərslərdə bilmişik ki, Uca Allah insanları bir tək qayə və böyük məramdan ötürü yaratmışdı və bu da ona ibadət etmək və ona heç bir şeyi şərik qoşmamaqdır. Bidət əhlindən fərqli olaraq Əhl-i Sünnə vəl Cəmaə tövhid dedikdə məhz bunu, yəni ibadət tövhidini qəsd edirlər. Və müəllif keçən fəsildə tövhidin vacibliyinə və onun önəminə dair bir sıra ayələr və hədislər qeyd etmişdir. Növbəti fəsildə isə tövhidin fəziləti və onun günahları ört-bastır etməsi barədə söhbət açır müəllif. Və müəllif rahimehullahu teala buyurur ki: Bəbu fadlit təvhid və mə yukəffiru minəz-zunub. Fəsil tövhidin fəziləti və onun günahları ört-bastır etməsi. Müəllif bu fəsildə ilk ayəni qeyd edir və qala Teala: "Ellezina amanu və lem yelbisu imanahum bi zulmin ulaika lehumul amn və hum muhtadun." Uca Allah buyurur: İman gətirib İmanlarını zülmə qatışdırmayanlar əmin-amanlıqdadılar. Haqq yola yönəlmişlər də onlardır. Müəllif rahimehullah tövhidi qeyd etdikdə, bunu Şeyx Həməd buyurur, onun fəzilətini və günahları ört-bastır etməsini qeyd edir. Yəni burada onun fəziləti və günahları ört-bastır etməsi bəyan edilir. Və Uca Allah buyurur, iman gətirib İmanlarını zülmə qatışdırmayanlar əmin-amanlıqdadılar. Haqq yolu yönəlmişlər də onlardır. Yəni Allahı təkləşdirib sahib olduqları tövhidə şirki qatışdırmayanlar, əmin-amanlıqda olanlar məhz onlardır. Və əmin-amanlığı gerçəyi, yəni həqiqəti qorxunun getməsi ilə olur, yaxud yoxluğu ilə olur. Qorxu gedəcəyi zaman əmin-amanlıq gəlir. Və artıq Quran-ı Kərimdə onun əksi olan qorxu inkar formasında qeyd edilir və əmin-amanlığın hasil olacağına işarə edilir bununla. Və ayələrin birində misal üçün Uca Allah buyurur: "Fələ xawfun aleyhim və la hum yahzanun." Onlara bir qorxu yoxdur və onlar kədərlənməyəcəklər. Və Quran-ı Kərimdə əmin-amanlığın əksi olan qorxunun daha çox qeyd edilməsinə səbəb isə qəlblər yalnız qorxu gedəcəyi zaman əmin-aman olur və rahatlıq tapır. Və məhz buna görə də qorxu kəlməsi daha çox istifadə olunur. Və əmin-amanlıq iki cür olur. Birinci mütləq əmin-amanlıqdır. İkinci isə müqayyəd əmin-amanlıqdır. Birincisi əzabdan əmin-aman olmaqdır. Bu isə böyük günahlar üzərə israrla durmayıb tövhid üzərə ölən şəxs üçündür bu əmin-amanlıq. İkincisi isə böyük günahlar üzərə israrla durub tövhid üzərə ölən şəxslər üçündür. İkincisi əbədi atəşdən qurtulur və əmin-aman olur. Yəni beləsi cəhənnəmə girsə belə
orada əbədi qalmadan əminaman olur. Yəni orada əbədi qalmaqdan əminaman olur. Mütləq əminamanlıqla, yəni kamil əminamanlıqla isə əminamanlığın mütləqi, yəni əminamanlığın özəyi arasında fərq var. Çünki mütləq əminamanlıq, yəni kamil əminamanlıq insanın deməli cəhənnəmə girməsindən əminaman olmasına dəlalət edir. İkinci isə böyük günah sahibləri, yəni əminamanlığın özəyinə sahib olan insanlar, onlar cəhənnəmə girməkdən əminaman olmurlar və böyük günah sahib olduqlarına görə cəhənnəm əzabına məruz qala bilərlər. Və Həsən, yəni Əl-Basri və Kəlbi, yəni Muhammed bin Saib həmin ayədə keçən əminamanlıq və hidayət barədə demişlər ki, Əl-əmnu fil-əxirə və hum muhtədunə fid-dunya. Onlara axirətdə əminamanlıq var, dünyada da onlar haqq yola yönəlmiş olanlardır. İmam Əhməd rəvayət edir və Şeyx Həməd ayənin təfsirinə dair İmam Əhmədə aid etdiyi hədisi nəql edir. Əslində bu hədis Buxari və Muslimin səhih əsərlərində var. Və Şeyx Həmədin İmam Əhmədin rəvayətini önə çəkməsinə səbəb isə Şeyx Həmədin həmbəli olmasıdır. İmam Əhmədin ardıcılları, həmçinin digər imamların ardıcılları öz imamlarının kitablarında rəvayət etdikləri hədisləri digər kitabların önünə çəkir və onu əsas mənbə edirlər. Digər kitabları isə ondan sonra gələn və ondan şaxələnən qaynaqlar edirlər. Və bu minvalla da dəvət imamları deməli, hərəkət etmişlər və hədisləri ilk öncə İmam Əhmədin Əl-Musnəd əsərinə aid etmişlər. Və belə ki, İmam Əhməd rəvayət edir ki, İbn Məs'ud radiyallahu teala anhu demişdir. İman gətirib imanlarını zülmə qatışdırmayanlar əminamanlıqdadırlar, haqq yola yönəlmişlər də onlardır ayələri, yaxud ayəsi nazil olduqda, bu Peyğəmbərin səhabələrinə ağır gəlmişdir. Və onlar Peyğəmbərə sallallahu aleyhi və səlləm belə demişlər. Ey Allahın elçisi, axı bizdən hansımız öz nəfsinə zülm etmirik? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu, bu sizin qəsd etdiyiniz deyil. Məgər siz salih qulun sözlərini eşitməmisiniz? Ya buneyyə la tuşrik billah, innəşşirkə la zulmun azim. Ey oğlum, Allaha şərik qoşma. Doğrudan da Allaha şərik qoşmaq böyük zülmdür. Və daha sonra Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu, əslində o şirkdir. Yəni orada gələn zülm şirkdir. Şeyx Həməd daha sonra Şeyxülislam rahimehullahın həmin hədisin açıqlamasına deməli, dair sözlərini nəql edir. Şeyxülislam buyurur, Peyğəmbər sallallahu aleyhi və səlləm əslində o şirkdir sözlərini deməklə böyük şirk etməyən şəxsin dolğun əminamanlığa və dolğun hidayətə qovuşacağını qəsd etməmişdir. Bir çox hədislər, üstəlik Quran ayələri böyük günah sahiblərinin qorxuya məruz qalacaqlarını bəyan etmişdir. Onlara dolğun əminamanlığa, həmçinin uca Allahın nemət verdiyi şəxslərin yolu olan doğru yola heç bir əzab görmədən dolğun şəkildə yönəlməyə nail olmamışlar. Lakin onlar həmin yola yönəlməyin özəyinə və uca Allahın onlara olan nemətinin özəyinə sahib olmuşlar, yəni cinsinə. Bu yüzdən onların nə vaxtsa cənnətə daxil olması labüddür. Bunu Şeyxülislam deyir və onun sözləri burada bitir. Və bəlli olur ki, qorxu yalnız şirkə bulaşmış şəxslər üçün deyil. Həmçinin etdikləri böyük günahlar və cinayətlər səbəbi ilə böyük günah sahibləri də qorxu və dəhşət içində olacaqlar. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu, İnnəmə huvə şirk, əslində o şirkdir. Və Şeyx Həməd buyurur ki, əgər burada böyük şirk qəsd edilirsə, bu zaman əgər biri şirk əhlindən olmazsa, həmin adam uca Allahın müşriklərə vəd verdiyi dünya və axirət əzabından, yəni kafirlərin çəkəcəyi əzabdan əminaman olar və doğru yola yönələr.
Ancaq əgər burada şirkin cinsi, növü və ümumi anlamı qəsd edilirsə, bu zaman deyiləcək, insanın öz nəfsinə zülm etməsi, məsələn, mal dövləti sevməsindən ötürü bəzi vaciblərini yerinə yetirməyə simicilik etməsi kiçik şirkdir. Həmçinin Allahın sevmədiyi şeyi sevməsi və nəticədə öz nəfsi istəyini Allaha olan sevgidən önə çəkməsi kiçik şirkdir və buna bənzər digər şeylər də həmçinin. Bu cür adam etdiyi günahlar nisbəti ilə əminamanlığı və doğru yola yönəlməyi əldən qaçırmış olur. Buna görə də sələf günahları bu yöndən həmin zülmə daxil edərdilər. Yəni insanın etdiyi bu günahlar zəkat kimi bəzi vaciblərini yerinə yetirməyə simicilik etməsi, Allahın sevmədiyi bir şeyi sevgi bəsləməsi və nəticədə nəfsi istəyini Allaha olan sevgidən önə çəkməsi bir növ kiçik şirkdən sayılır. Lakin əminamanlıq və doğru yola yönəlmə deyildikdə, bəzi insanların düşündüyü kimi cinayətlərin və buna bənzər şeylərin yoxluğu kimi maddi işlər qəsd edilmir. Əslində əminamanlığın həqiqəti qəlbin sükunəti, rahatlıq tapması və qorxunun getməsidir. Çünki əminamanlığın özəyi qəlbdə yerləşir. Ən böyük rahatlıq qəlb rahatlığı, ən böyük əzab isə qəlb əzabıdır və bunda heç bir şübhə yoxdur. Və bu ayənin fəslin başlığına uyğunluğu üzə çıxır. Çünki tövhid üzərə ölən şəxs, tövhid üzərə olmayıb digər əməllər edən şəxslərdən fərqli olaraq qeyd olunan təfsilata uyğun əminamanlığa nail olur. Çünki insan nə qədər əməl edirsə etsin, əgər o tövhid üzərə deyilsə, onun əməlləri sahibinə fayda verməyəcək. Uca Allah kafirlərin əməllərini qeyd edərək buyurur: وَقَدِمْنَا إِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَاهُ هَبَاءً مَنْثُورًا. Onların etdikləri hər hansı bir yaxşı əməli biz qəsdən dağınıq zərrələrə döndərərik. Furqan surəsi 23-cü ayə. Ayədə gələn həbə, zərrə dənəcəkləri, günəş şüasında şüşədən və digər şeylərdən görünən zərrəciklərdir və onların əməlləri bu cür olacaq. Adəm övladının etdiyi hər bir əməl tövhidsiz olarsa heç bir dəyər daşımayacaq. İnsanın bu dünyada dağlar boyda əməlləri olsa da, insan nə qədər sədəqə versə, yaxud ac doydursa, yaxud kasıblara əl tutsa, yaxud xəstələri müalicə etsə və digər xeyirli əməllər etsə də, tövhid əhlindən olmayacağı zaman bu ona axirətdə heç bir fayda verməyəcək. Tövhid əhli isə fərqli olur. Tövhid əhlindən olan insan, onun əməli az olsa belə, onun Allah yanında qədir qiyməti isə böyük olur. Çünki həmin şəxs Allahın haqqını yerinə yetirmiş olur. Allahın haqqını yerinə yetirən şəxs üçün isə havadar və himayədar olaraq Allah subhanahu və teala yetər. Allahın haqqını zay edən şəxsi isə Allah öz əməlləri ilə baş-başa buraxar və həmin adam həlak olar. Daha sonra müəllif bu fəsildə birinci hədisi nəql edir. Belə ki, Ubadə bin Samit radiyallahu teala anhu demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu: Mən şəhidə ən la ilahə illallahu vahdahu la şərikə ləh və ənə Muhammədən abduhu və rəsuluh və ənə İsa abdullahi və kəlimətuhu əlqahə ilə Məryəmə və ruhun minh və şəhidə ənəl cənnətə haqqun və ənəl nərə haqq ədxələhullahul cənnətə alə mə kənə ya'məl. Hədisdə buyurur, hər kəs Allahdan başqa ilahın olmadığına, onun bir və şəriksiz olduğuna, həmçinin Muhammedin onun qulu və elçisi olduğuna, İsa'nın Allahın qulu, elçisi və Məryəmə verdiyi kəlməsi və ondan olan ruh olduğuna, həmçinin cənnətin və cəhənnəmin haqq olduğuna şahidlik edərsə, onu sahib olduğu əməl üzərə cənnətə daxil edər. Bu hədisi Buxari və Müslim təxric etmişlər. Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə buyurdu, hər kəs Allahdan başqa ilahın olmadığına şahidlik edərsə, yəni Allahdan başqa
haqq məbudun olmadığına şahidlik edər və ibadətin bütün növlərini xalis Allaha aid etmək və ondan savayı bütün məbudlardan, istər əmin məbud, peyğəmbər yaxud qeyrisi olsun, uzaq durmaq kimi həmin kəlmənin tələblərini yerinə yetirərsə, həmçinin Muhammedin Allahın qulu və sadiq elçisi olduğuna şahidlik edərsə və Muhammed sallallahu aleyhi və səlləm peyğəmbərlərin ən fəzilətlisidir və Allahın qulu və elçisidir. Uca Allah bütün məxluqata ona itaət etməyi vacib etmiş, eyni zamanda ona ibadət etməyi qadağan etmişdir. Həmçinin Uca Allah bütün növləri ilə ibadəti xalis ona aid etməyi əmr etmişdir. Allah Azze və Cəllə buyurur: Allaha ibadət edin və ona heç bir şey şərik qoşmayın. Əslində burada bir insan buna şahidlik gətirəcəyi zaman onun həmin kəlmənin tələblərinə uyğun əməlsiz cənnəti gələcəyi yaxud cənnəti qazanacağı qəsd edilmir. Burada Uca Allaha tövhid şahidliyi gətirmək və ixlas kimi la ilahe illallah şəhadətinin tələb etdiyinə uyğun əməl etmək və peyğəmbərə iman etmək, həmçinin onu təsdiq etmək və ona tabi olmaq kimi Muhammedin Allahın qulu və elçisi olması şəhadətinin tələblərinə əməl etmək qəsd edilir. Bəlli olur ki, burada insanın onu sadəcə dili ilə deməsi qəsd edilmir və insandan bu üç şey tələb olunur. Birinci, həmin kəlməni dil ilə deməkdir. İkinci, ona dəlalət edən mənanı etiqad etməkdir. Yəni, Uca Allahın ibadətdə tək olduğunu və ondan qeyrisinin ibadətə layiq olmadığını etiqad etməkdir. Üçüncü isə onun tələblərinə uyğun əməl etməkdir. Daha sonra hədisdə buyurur, İsa'nın Allahın qulu və elçisi olduğuna. Bu da nəsranilərə işarədir və onların üçlük sözü ilə birgə imanlarının xalis şirk və onlara əbədi cəhənnəmdən xilas etməyəcək iman olmasına elan etməkdir. Və hədisdə gəlir, onun elçisidir sözləri Yahudilərə işarədir. Çünki onlar İsa'nın peyğəmbərliyini inkar edir və ona və onun anasına çirkin böhtanlar atırlar. Və digər rəvayətdə gəlir ki, vabnu ummihi, anasının övladıdır. Yəni Allahın qulu, elçisi və anasının övladıdır. Burada da nəsranilərə işarə və onun qulluğunun təsdiq edilməsi var. Yəni o Allahın qulu və anasının övladıdır. Elə isə necə olur ki, onu izzət və cəlal sahibi olan Allaha nisbət edirsiniz və onun Allahın oğlu olduğunu deyirsiniz. Hədisdə buyurur ki, onun kəlməsidir. İsa Peyğəmbər Allahın kəlməsi deyə yalnız ol kəlməsi ilə və atası olmadan yarandığı üçün bu cür adlanmışdır. Bunu Qatədə və digər sələf alimləri demişlər. Onlar, deməli, sələf alimləri demişlər, Məryəmə verdiyi kəlməsidir. Yəni, Uca Allah Cəbrailı onunla göndərmiş və Cəbrail Rəbbinin izni ilə Məryəmə onun ruhundan üfürmüşdür. Ondan olan ruh kəlməsi. Ubey ibn Ka'b radiyallahu teala anhu bu kəlmə barədə demişdir. İsa, izzət və cəlal sahibi Allahın yaratdığı və mən sizin Rəbbiniz deyiləmmi, onlar da bəli Rəbbimizsən deyə dilə gətirdiyi ruhlardan biridir. Allah onu Məryəmə göndərmiş və həmin ruh ona daxil olmuşdur. Və Abdullah ibn Hümeyd, həmçinin Abdullah bin Əhməd bunu Zəvaidul Musnad kitabında rəvayət etmişlər. Həmçinin əsəri İbn Cərir, İbn Əbi Hatim və qeyriləri rəvayət etmişlər. Və aydın olur ki, İsa kəlmə deyil və sadəcə kəlmə nəticəsində yaranmışdır. Onların arasında isə böyük fərq var. Çünki kəlmə, yəni Allahın kəlməsi məxluq deyil. İsa isə məxluqdur və kəlmə nəticəsində, yəni ol deyə yaranmışdır. Həmçinin hədisdə gəlir cənnətin və cəhənnəmin haqq olduğuna. Yəni, Uca Allahın öz kitabında ona və peyğəmbərlərinə iman gətirən şəxslər üçün hazırladığını xəbər verdiyi cənnətin sabit olduğuna və onda heç bir şübhənin olmadığına, həmçinin Uca Allahın öz kitabında
ona və peyğəmbərlərinə küfr edənlər üçün hazırladığını xəbər verdiyi cəhənnəmin də haqq olduğuna şahidlik etməsidir. Və Allah Subhanahu taala Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, cənnətə daxil edər. Və bu hədisdən çıxan faydalardan tövhid əhlindən olan günahkarlar cəhənnəmdə əbədi qalmayacaqlar. Və uca Allah tövbədən və cəzadan öncə onların günahlarını əff edəcək. Ən-Nəvavi rahimehullahu teala demişdir. Yəni bu hədis barədə demişdir. Bu dəyəri böyük və məqamı yüksək olan hədisdir. O əqidə barədə gələn ən əhatəli yaxud əhatəli hədislərdən biridir. Orada Peyğəmbər sallallahu aleyhi və səlləm müxtəlif və fərqli əqidələri olan küfr dinlərindən insanı çıxardan şeyləri toplamış və onların hamısından aralanmağı ifadə edən bu az sayılı hərflərlə kifayətlənmişdir. Daha sonra müəllif buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisdə deməsi alə mə kənə ya'məl, sahib olduğu əməl üzərə və bu hədisin bu hissəsi barədə alimlər açıqlama vermişlər. Şeyx Abdurrahman bin Həsən Fəthül Məcid əsərində demişdir. Hafiz, yəni İbn Həcər dedi. Bu sözlərin mənası, yəni salih yaxud yaramaz əməl üzərə. Yəni insan yaramaz əməllər edərsə belə və tövhid üzərə olarsa, Allah subhanahu və teala onu cənnətə daxil edəcək. Sonra buyurur ki, çünki tövhid əhlinin cənnətə girməsi labüddür. Həmçinin ehtimal olunur ki, bu sözlərin mənası budur. Cənnət əhli öz əməlləri nisbəti ilə ora girəcəklər, yəni hər birinin öz dərəcəsi olacaq. Daha sonra müəllif tövhidin fəzilətinə dair digər hədisi qeyd edir. Belə ki, Buxari və Müslimin səhih əsərlərində İtbənin radiyallahu teala anhu rəvayət etdiyi hədisdə gəlmişdir. İnnallaha harrama alən-nari men qala la ilaha illallah yabtaghi bizalika vechallah. Həqiqətən Allah la ilaha illallah sözlərini deyib bununla Allahın çöhrəsini, vəchini diləyən şəxsi atəşə haram etmişdir. Həmçinin İtbənin rəvayət etdiyi hədis digər hədis mislindədir. Bu hədisdə gəlir, kim Allahdan başqa məbudun olmadığına və Muhammedin onun qulu və elçisi olduğuna şahidlik edərsə, Allah onu atəşə haram edər. Həmçinin şəhadəti gətirən şəxsin cənnətə girəcəyinə dair gələn digər hədislər də var və Şeyxülislam həmçinin digər alimlər bu barədə demişlər. Bu hədislər yalnız onu deyib, onun üzərə ölən şəxslər üçün gəlmişdir. Buna dair müqayyəd hədislər vardır. Yəni bu hədisləri izah edən və açıqlayan hədislər. Həmin şəxs onu ixlasla, həmçinin şübhə etmədən, tam bir sidq və yaqinliklə qəlbən əmin olaraq demişdir. Çünki tövhidin gerçəyi ruhun bütövlüklə Allaha tərəf yönəlməsidir, cəzb edilməsidir. Bu isə insanın günahlardan səmimi tövbə etməsidir. İnsan bu hal üzərə öləcəyi zaman buna nail olacaq. Və Həsən, yəni Əl-Basri demişdir. Mə'nə həzihil əhədis mən qalə həzihil kəlimə və əddə haqqaha və fəridətəhə. Həsən buyurur ki, bu hədislərin mənası bu kəlməni deyən və onun haqqını və fərzini yerinə yetirən şəxsdir. Həmçinin deyilmişdir. Bu sadəcə onu peşmançılıq və tövbə anında deyən və bu hal üzərə ölən şəxs üçün gəlmişdir. Bu İmam Buxarinin sözüdür. Və İbn Museyyib də demişdir ki, bu fərz əməllər həmçinin əmr və qadağa gəlməzdən öncə olmuşdur. Lakin bəzi tədqiqçilər demişlər, bəzi əməlləri buraxan və yaramaz adamlar bu cür hədisləri, şər'i buyruqları kənara atmaq, əhkamları ləğv etmək və əməlləri dayandırmaq üçün vasitə kimi istifadə edirlər. Onlar etiqad edirlər ki, şəhadət kəlməsi və Allaha şərik qoşmamaq yetərlidir. Bəzən isə bundan murciələr yapışırlar. Əslində bu etiqad şəriəti ləğv etməyi, onun şəri cəzalarını və yasaqlarını puç etməyi gərəkdirir və itaətləri təşviq etmək,
həmçinin günahlardan və cinayətlərdən çəkindirməkdə öz əksini tapan şəri öhdəçiliyin faydasız olmasını gərəkdirir. Həmçinin dini tərk etməyi, şəriətə, hikmətə və sünnəyə bağlılığı pozmağı və çaşqınlığa düşüb nizam-intizamdan kənar çıxmağı tələb edir. Və İtbanın hədisini də Əhməd, Nəsai, İbn Məcə və Əsmə və Sifət kitabında Beyhaqi rəvayət etmişdir. Şeyx Həmədin sözlərindən və gətirdiyi nəqillərdən anlaşılır ki, La ilahe illallah deyən şəxsin cənnətə girəcəyi barədə gələn naslar, yəni hədislər mütləq surətdə gəlmişdir və bu hədisləri izah edən və orada olan mənanı açıqlayan hədislər və əsərlər var. Çünki adicə La ilahe illallah kəlməsi müsəlmanların icması ilə insana nə bu dünyada, nə də axirətdə heç bir fayda vermir. Və bəzi müstəsna halları dəlil gətirib, əhl-i sünnənin möhkəm təməl qaydalarını pozmağa və dağıtmağa çalışmaq cəhdləri isə yalnız nəfsi istəyinə uymuş zəlalət əhlinin simasıdır və əlamətidir. Əslində adicə La ilahe illallah kəlməsinin onun mənası barədə etiqad olmadan və onun tələblərinə uyğun əməl etmədən həmin kəlmənin insanın karına çatacağını düşünmək əhl-i sünnənin mənhəcinə tamamilə ziddir və bu daha çox imanın Allah barədə bilgi olduğunu deyən Cəhmiyyə firqəsinin sözlərinə bənzəyir. Və Peyğəmbərdən sallallahu aleyhi və səlləm gələn kim La ilahe illallah deyərsə cənnətə girər hədisini bir çox digər rəvayətlər izah edir. Və belə ki, digər hədislərdə gəlmişdir ki, kim onu ixlasla, yaxud yaqinliklə, yaxud sidqi ürəkdən deyərsə cənnətə girər. Yaxud onu deyib Allahdan qeyrisinə ibadət olunan hər bir şey küfr edərsə cənnətə girər. Və bu kəlmə məhz bu zaman ona fayda verəcək. Və bu kimi ifadələr isə hədisi izah edir. Buxarinin rəvayət etdiyi əsərdə Vəhb ibn Munəbbih rahimehullah Teala demişdir: La ilahe illallah miftahul cənnə. La ilahe illallah cənnətin açarıdır. Lakin likulli miftahin əsnan. Lakin hər açarın dişləri var. Fəmən cəə bimiftahin ləhu əsnanun futih. Kim dişi olan açarla gələrsə cənnətin qapıları açılar. Və mən cəə bimiftahin leysə ləhu əsnanun ləm yuftah. Kim də dişsiz açarla gələrsə cənnətin qapıları onun üzünə açılmaz. Və məlumdur ki, həmin açarın dişləri La ilahe illallah kəlməsinin şərtləri və onu pozan şeylərdən kənar durmaqdır. Şeyx Salih Əl-Üseymin rahimehullahu Teala Liqa'atul Babil Məftuh deməli görüşündə demişdir: bilinməlidir ki, xalis qəlb ilə tövhidə şahidlik edən şəxsin fərzləri buraxması mümkün deyil. Çünki onun sahib olduğu ixlası onu həmin əməlləri etməyə sövq edir. Allahdan başqa ibadətə haqqı olan ilahın olmadığına şahidlik edib, mən bununla Allahın rizasını güdürəm deməyin, daha sonra Allah'a çatdıran əməli etməməyin nə dərəcədə doğru olması barədə Şeyx Salih Əl-Üseymin sual qoyur və özü cavab verib deyir ki, bu mümkün deyil. Lakin bəzən belə bir sual qoyulur ortaya. Məgər insan İslam dininə La ilahe illallah kəlməsi ilə daxil olmurmu? Elə isə necə ola bilər ki, insan La ilahe illallah kəlməsini desin və müsəlman olmasın? Təbii ki, bu cür anlaşılmazlıq məsələnin təfsilatından bixəbər olmaqdan ya da ki, bunu deyən şəxsin yaramaz əqidə sahibi olmasından irəli gəlir. Və şübhəsiz ki, insan La ilahe illallah kəlməsini dilə gətirəcəyi zaman hökm olaraq müsəlman olacaq. Çünki insan zahirə uyğun hökm verməyə mükəlləfdir və onun qəlbini araşdırmaq onun işi deyil. Ancaq onun həqiqətən İslamı qəbul etməsi, yaxud bu kəlmədə yalançı olması, onun bu kəlmənin tələblərini yerinə yetirməyəcəyi məsələsinə bağlıdır. Və burada şəhadəti dilə gətirib, dərhal ölən yaxud əməl etmək imkanı əldə etməyən şəxslər kimi istisna hallardan söhbət getmir. Və əgər insan həmin kəlmənin tələblərini, yəni onun mənasını
bilər və onun tələblərinə uyğun əməl edərsə, onun həqiqi surətdə İslamı qəbul etməsi bilinəcək və həmin şəxs müsəlman sayılacaq. Və əhl-i sünnənin bir çox alimləri bu məsələyə diqqət çəkmişlər. Onlardan bəzisinin sözlərini inşallah ki, burada nəql etmək faydalı olar. Belə ki, Abdurrahman bin Həsən rahiməhullah Tövhid kitabına şərhində demişdir. Qavluhu mən şəhidə ən la ilahə illallah ey mən təkəlləmə bihə arifən li mə'nəhə amilən bi muqtadahə batinən və zahira. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, kim la ilahə illallah şahidliyini gətirərsə, yəni onun mənasını bilərək və onun tələb etdiyinə həm zahirdə, həm də daxildə əməl edərək onu dilə gətirərsə. فَلَا بُدَّ فِي الشَّهَادَتَيْنِ مِنَ الْعِلْمِ وَالْيَقِينِ وَالْعَمَلِ بِمَدْلُولِهَا كَمَا قَالَ تَعَالَى فَاعْلَمْ أَنَّهُ لَا إِلَهَ إِلَّا اللَّهِ وَقَوْلِهِ إِلَّا مَنْ شَهِدَ بِالْحَقِّ وَهُمْ يَعْلَمُونَ. Şəhadət kəlməsi üçün onun dəlalət etdiyi şeylərə elmin, yaqinliyin və əməlin olması labüddür. Uca Allah buyurur, bil ki Allahdan başqa ibadətə layiq olan məbud yoxdur. Həmçinin buyurur, bilə-bilə haqqa şahidlik edənlər müstəsnadır. Daha sonra Şeyx Abdurrahman buyurur, əmmən nutqu bihə min qeyri ma'rifətin li ma'nəhə və la yaqinin və la əməlin bimə təqtadiyhi minəl bəraəti minəşşirki və ixlasil qavli vəl-əməl qavlil qalbi vəl-lisani və əməlil qalbi vəl-cəvarih fəqeyru nafi'in bil-icma'. Ancaq onun mənasını bilmədən, ona yaqin olmadan və şirkdən kənar durmaq və sözləri və əməlləri, yəni qəlb və dil sözlərini, həmçinin qəlb və bədən əməllərini xalis Allah üçün etmək kimi onun tələb etdiyi şeylərə əməl etmədən həmin kəlməni dilə gətirmək icma ilə faydasızdır. Və göründüyü kimi Şeyx Abdurrahman adicə şəhadət kəlməsinin faydasız olacağına dair icma nəql edir və qeyd edir. Həmçinin Şeyx Süleyman bin Abdillah rahiməhullah Tövhid kitabının şərhində bu sözlər əsnasında demişdir. Kim la ilahe illallah şahidliyini gətirərsə, buyurur ki, İz keyfə yəşhəd və huvə la ya'ləmu və mücərradun nutqi bi şey la yüsəmmə şəhədətən bih. İnsan onu bilmədiyi halda necə ona şahidlik edə bilər? Bir şeyi adicə dilə gətirmək isə şəhadət adlanmır. Həmçinin Şeyx İshaq ibn Abdurrahman bin Həsən rahiməhumullah buyurur ki, onun babası Muhammed ibn Abdülvahhab belə demişdir. Və mücərradul ityan bi lafzı şəhadəti min qeyri ilmin bi ma'naha və la amalin bi muqtadaha la yakunu bihil mükəlləfu musliman bel huve hüccetun ala ibn Adem xilafen limen za'ama ennel imana mücərradul iqrar. Mükəlləf insanın şəhadətin mənasını bilmədən və onun tələblərinə uyğun əməl etmədən onu sadəcə dilə gətirməsi onu müsəlman etmir. Əksinə, imanın adicə qəlb iqrarı olduğunu iddia edən şəxslərdən fərqli olaraq bu, Adəm övladının əleyhinə hüccətdir. Həmçinin Şeyx Muhammed ibn Abdülvahhabin övladları Həsən və Abdullah rahiməhumullah Durarus Səniyyə əsərində demişlər, İnnər rəculə la yakunu muslimən İlla izə arafət təvhidə və dənə bih və amilə bimucibihi və saddəqər rəsulə sallallahu aleyhi və səlləmə fīmə əxbərə bih və əta'ahu fīmə nəhə anhu və əmərə bih və əmənə bihi və bimə cəə bih. İnsan yalnız tövhidi biləcəyi, ona boyun əyəcəyi, onun gərəkdirdiyi şeyləri edəcəyi və Peyğəmbəri sallallahu aleyhi və səlləm xəbər verdiyi şeylərdə təsdiq edib, ona qadağa və əmr etdiyi şeylərdə itaət edəcəyi, həmçinin ona və onun gətirdiyi dinə iman edəcəyi zaman müsəlman olur. Həmçinin Hafiz ibn Həcər mürtədlərin və onlar mislində olan insanların la ilahe illallah deyəcəkləri zaman onların hökmü barədə Fəthül Bəri əsərində mürtədlərin və inatkarların tövbəyə çağırılması kitabında irəlidəki hədisin şərhində demişdir. İnsanlar la ilahe illallah deyənə qədər onlarla savaşmağa əmr olundum. Və fihi mən'u qatli mən qalə la ilahe illallah və ləv ləm yəzid aleyhə və huvə kəzəlik.
Lakin hal yasiru bi mujarrad zalika musliman? Ar-racihu la. Hafiz dedi, bu hədisdə la ilahe illallah deyən şəxsin qətlə yetirilməsi əngəllənir. Bu kəlməyə heç bir şey artırmasa belə, yenə hökm belədir. Lakin insan adicə bununla müsəlman olurmu? Üstün görüş xeyr olmur. Bəl yəcibul kəffu an qatlihi hatta yuxtabar. فإن شهد بالرسالة والتزم أحكام الإسلام حكم بإسلامه وإلى ذلك الإشارة بالاستثناء بقوله إلا بحق الإسلام. Daha sonra deyir, əslində həmin şəxsi rahat buraxmaq, daha sonra onu yoxlamaq vacibdir. Əgər həmin adam dinin haqq olduğuna şahidlik etsə və İslamın əhkamlarına riayət etsə, ona müsəlman hökmü veriləcək. Hədisdə gələn istisna məhz buna işarə edir. İslamın haqqı isə müstəsnadır. Daha sonra İbn Həcər Bəğavinin sözlərini nəql edir və İmam Bəğavi burada buyurur ki, kafir iki ilaha ibadət edən bütpərəst olub, Allahın təkliyini iqrar etməyənlərdən olacağı zaman, la ilahe illallah desə, ona müsəlman hökmü veriləcək. Daha sonra bütün əhkamları qəbul etməyə və İslam dininə müxalif olan bütün dinlərdən uzaq durmağa məcbur ediləcək. Allahın təkliyini iqrar edib, Peyğəmbərliyi inkar edən şəxsi gəldikdə isə, beləsi Muhammedin Allahın elçisi olduğunu deməyincə ona müsəlman hökmü verilməyəcək. Əgər Muhammed Peyğəmbərin sallallahu aleyhi və səlləm dininin xas olaraq ərəblər üçün gəldiyini etiqad edərsə, onun bütün bəşəriyyət üçün gəldiyini deməyincə ona müsəlman hökmü verilməz. Lakin onun küfrü hər hansı bir vacibi inkar etmək, yaxud haramı halal saymaq kimi şeylərdə olarsa, onun öz əqidəsindən qayıtması gərəkdir. Və daha sonra Hafiz ibn Həcər onun sözlərini əlavə edərək dedi, yəni burada Bəğavi deyir ki, məcbur ediləcək. Hafiz ibn Həcər bu sözlərə izah gətirərək buyurur. Onun məcbur ediləcək sözləri onu tələb edir ki, insan İslam dininə riayət etməyəcək zaman ona mürtədlərin əhkamları icra ediləcək. Hafizin sözlərindən anlaşılır ki, İslam hökmünün başlanğıcda sabit olması üçün şəhadəti dilə gətirmək lazımdır. Müsəlman hökmündə davamiyyətli qalmaq üçünsə, şəhadətlə birgə həmin kəlmənin tələblərini yerinə yetirmək labüddür. Və Hafizin dediyi bu sözlər sələfin məzhəbinə müvafiqdir. Yəni sələfin mənhəcinə uyğundur. Belə ki, Şeyxülislam İbn Teymiyyə rahimehullahu teala Məcmu'ul Fətava 7-ci cild 258-ci səhifədə demişdir. Əl-ə'rabu və qeyruhum kanu izə əsləmu alə ahdin nəbiyyi sallallahu aleyhi və səlləm ulzimu bil-ə'məli zahira əs-salati vəz-zəkati vəs-siyami vəl-həcc və ləm yəkun əhədun yutraku bimucarradil kəlimə. Çöl ərəbləri və digərləri Peyğəmbərin sallallahu aleyhi və səlləm dönəmində İslamı qəbul etdikləri zaman zahiri əməlləri, namazı, zəkatı, orucu, həcci yerinə yetirməyə ilzam edilirdilər. Yəni buna vadar edilirdilər. Heç bir kəs adicə kəlmə deməklə rahat buraxılmırdı. Həmçinin İbn Bəzə rahimehullahu teala Nurun aləd-Dərb verilişində sual verilmişdir ki, la ilahe illallah kəlməsini demək İslam'a daxil olub orada qalmaq üçün kifayətdirmi? Və onun qanı və malı qorunurmu bununla? Şeyx İbn Bəz rahimehullah buyurur ki, lafzu la ilahe illallah və lafzu şəhadəti ənə Muhammedən Rasulullah hətəni şəhədətəni humə asluddin humə əsasul millə və mən ətə bihimə və huvə la yəquluhumə qablə zəlik usimə dəmuhu və məluh və hukmə bi islamih. La ilahe illallah və Muhammedun Rasulullah şəhadət kəlməsi İslam dininin təməli və əsasıdır. Onu öncə demədiyi halda deyən şəxsin qanı və malı qorunur və ona müsəlman hökmü verilir. ثم ينظر ويعلم ويفقه فإن قبل الحق واستقام عرف صدقه وإن أبى واستمر على كفره وشركه وعبادته الأصنام والأشجار والأحجار وأصحاب القبور
أو استمر على استهزائه بالدين وسبه للدين أو غير هذا من نواقض الإسلام لم تنفعه هذه فيكون مرتدا. Daha sonra ona möhlət verilir və həmin şəxs öyrədilir və ona dini biliklər verilir. Əgər həmin şəxs haqqı qəbul edir və dində doğru dürüst olursa, onun səmimiliyi bəlli olur. Əgər imtina edib öz küfrü, şirki, həmçinin bütlərə, ağaclara, daşlara və qəbirlərə ibadət etmək üzrə israrla durursa, yaxud dinlə istehza edirsə, yaxud dini söyürsə, yaxud İslamı pozan digər şeylər edirsə, həmin şəhadət kəlməsi ona fayda vermir və o mürtəd olur. فَهُوَ يُحْكَمُ بِإِسْلَامِهِ أَوَّلًا ثُمَّ بِمَجِئِهِ بِمَا يُخَالِفُ الْإِسْلَامِ وَمَا يُوجِبُ الرِّدَّةِ يُحْكَمُ بِالرِّدَّةِ. Həmin adama başlanğıcda müsəlman hökmü verilir. Daha sonra İslam'a müxalif şeylər və mürtədliyi vacib edən şeylər etdiyi üçün ona mürtəd hökmü verilir. Həmçinin İbn Rəcəb rahimehullah teala bu barədə demişdir: "Men aqarra bi'ş-şəhadəteyn sara musliman hukman, fa iza dakhala fi'l-islam bizalik ulzima bil-qiyam bi baqiyyati khisal-il-islam." Əgər insan şəhadəti iqrar edərsə, hökm baxımından müsəlmana çevriləcək. İnsan bunu etməklə İslam'a daxil olacağı zaman İslamın digər tələblərini yerinə yetirməyə vadar ediləcək. Nəcd alimlərindən biri Şeyx Həməd bin Nasir bin Muammərin rahimehullah bu məsələyə gözəl açıqlaması var. Şeyx demişdir, alimlərimiz demişlər, əgər kafir La ilahe illallah kəlməsini deyərsə, artıq qanını himayə edəcək dairəyə qədəm qoyacaq və onun rahat buraxılması vacib olacaq. Əgər bunu tamamlayarsa, onun himayəsi gerçək mərhələyə qədəm qoyacaq. Əks halda puça çıxacaq. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm hər hədisi ona münasib vaxtda söyləmişdir. O demişdir, insanlar Allahdan başqa haqq məbudun olmadığını şahidlik etmədikləri sürəcə mən onlara qarşı vuruşmaqla əmr olundum. Və müsəlmanlar bilməlidirlər ki, onlarla savaşan kafir bu kəlməni deyəcəyi zaman rahat buraxılacaq və onun qanı və malı himayə altında olacaq. Daha sonra Peyğəmbər sallallahu aleyhi və səlləm başqa bir hədisdə bəyan etmişdir ki, döyüş iki şəhadətə və iki ibadətə qədər uzanır. O demişdir, insanlar Allahdan başqa haqq məbudun olmadığına və Muhammedin Allahın elçisi olduğuna şahidlik etmədikləri və namaz qılıb zəkat vermədikləri sürəcə onlara qarşı vuruşmaqla əmr olundum. Və adicə şəhadəti iqrar etməyin insanı davamiyyətli surətdə himayə etməsinə dair şübhə yaranmasın deyə Peyğəmbər sallallahu aleyhi və səlləm himayənin dolğunluğunun və kamilliyinin yalnız bununla əldə olunacağını bəyan etmişdir. Və bəzi sahabələr bu şübhəyə düşdüyü zaman Əbu Bakr radiyallahu teala anhu həmin məsələni izah etmiş və nəticədə sahabələr bunu qəbul etmişlər. Bunu Şeyx Durarus-Səniyyə kitabında demişdir. Həmçinin İmam Şəvkani rahimehullah Əd-Durrun-Nadid kitabında buyurur ki, "Leysə mujarradu qawli la ilahe illallah min duni amalin bima'naha musbitan lil-İslam. فإنه لو قالها أحد من أهل الجاهلية وعكف على صنمه يعبده لم يكن ذلك إسلاما." Adicə la ilahe illallah sözü onun mənasına uyğun əməl olmadan İslamı sabit etmir. Çünki əgər cahiliyyət əhlindən biri onu dilə gətirər, daha sonra öz bütünə tapınıb ona ibadətini davam etdirsəydi, bu heç də İslam olmayacaqdır. Və alimlərin sözlərindən anlaşılır ki, adicə la ilahe illallah kəlməsi insana nə bu dünyada, nə də axirətdə heç bir fayda vermir. Və la ilahe illallah kəlməsinin kifayət olduğunu deyən insanlar heç şübhəsiz ki, əhl-i sünnənin mənhəcində deyirlər. Daha sonra müəllif digər hədisi nəql edir. Əbu Səid Əl-Xudri radiyallahu teala anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Musa demişdir, ey Rəbbim, mənə elə bir şey öyrət ki, səni zikr edim və sənə onunla dua edim. Uca Allah buyurdu, ey Musa, la ilahe illallah söylə. Musa dedi,
ey Rəbbim, bütün qullarım bunu söyləyirlər. Uca Allah buyurdu, ey Musa, əgər məndən savayı olan 7 göy və onun sakinləri və 7 yer tərəzinin bir gözündə və la ilahə illallah digər gözündə olsaydı, la ilahə illallah daha ağır gələrdi. Bu hədisi İbn Hibban və Hakim rəvayət etmişlər. Sonuncu da hədisi səhih saymışlar. Hədisin ravisi olan Abu Saidin adı Sa'd ibn Malik ibn Sinan Əl-Ənsaridir. O və atası sahabələrdir. Allah onların ikisindən də razı olsun. Hədisdə gəlir ki, sənə onunla dua edim, yəni sənə təriflər söyləyim və sənə vəsilə tutum. Həmçinin demişdir, bütün qulların bunu söyləyirlər. Nəsai, Hakim başqa rəvayətdə bu cür demişdir. Nəsai və Hakim başqa rəvayətdə bu cür rəvayət etmişlər. Mən yalnız mənə xas edəcəyim bir şey istəyirəm. Bunu Musa deyir. Həmçinin hədisdə gəlmişdir ki, onun sakinləri, yəni əgər 7 göy və Allahdan savayı orada məskunlaşanlar, həmçinin 7 yer və orada olanlar tərəzinin bir gözünə və la ilahə illallah digər gözünə qoyulsaydı, la ilahə illallah onlardan ağır gələrdi. Çünki həmin kəlmə İslamın özəyi, dinin ən yüksək məqamı və əməllərin ən fəzilətlisidir. Daha sonra Şeyh Həməd əməllərin, yəni zahiri əməllərin insanın daxili etibarı ilə dəyərli olacağına dair İbnül Qayyimin sözlərini nəql edir. İbnül Qayyim rahimehullah buyurur: "İnnel a'male la tetefadalu bi suvariha ve adadiha." Əməllər zahiri görünüş və say etibarı ilə bir-birini üstələmir. Və innəmə tetefadalu bi tefaduli ma fil qulub. Əməllər yalnız qəlblərdə olan nisbəti ilə bir-birini üstələyir. Fətakunu suratul amali vahidə və beynəhuma fit-tefaduli kəmə beynəs-səmai vəl-ard. Bəzən iki əməlin zahiri görünüşü bir olur. Əslində isə onların arasında olan fərq göy ilə yer arası mislində olur. Daha sonra müəllif bu fəslin sonuncu hədisini qeyd edib buyurur: Tirmizi Həsən saydığı hədisdə rəvayət edir ki, Ənəs radiyallahu teala anhu Peyğəmbəri sallallahu aleyhi və səlləm belə deyərkən eşitmişdir. Qalə Teala: Ya ibnə Ədəm, innəkə ləv ətəytəni bi qurabil ardı xataya, thumma laqitəni la tuşriku bi şeyə, la ətəytukə bi qurabihə məğfirə. Uca Allah buyurur, ey Adəm oğlu, əgər sən mənim huzuruma yer dolu günahlarla gəlsəydin, sonra mənə heç bir şeyə şərik qoşmadığın halda mənimlə qarşılaşsaydın, sənə yer dolu məğfirətlə gələrdim. Tirmizi, onun adı Muhammed bin İsa'dir. Hədisdə gəlmişdir ki, sonra mənə heç bir şeyə şərik qoşmadığın halda mənimlə qarşılaşsaydın. Və Şeyxülislam rahimehullahu teala şirki bəyan edərək buyurur ki, şirk iki növdür. Böyük və kiçik şirk. Kim onun hər ikisindən kənar durarsa, cənnət ona vacib olar. Böyük şirk üzərə ölən şəxsə isə cəhənnəm vacib olar. Lakin insan böyük şirkdən xilas olub, günahları üstün gələcək yaxşı əməllərlə birgə bir qədər kiçik şirkə batarsa, o yenə də cənnətə girər. Çünki kiçik şirkin az bir hissəsi ilə birgə həmin yaxşı əməllər çox olan tövhiddir. Ancaq əgər biri böyük şirkdən kənar durar, lakin kiçik şirki çox olarsa və nəticədə pis əməlləri üstün gələrsə, cəhənnəmə girər. Şirk böyük yaxud kiçik, lakin çox olacağı zaman insan onun cəzasını çəkəcək. Lakin çoxlu ixlası müqabilində azca kiçik şirk insanı cəzaya məruz qoymur. Şeyxülislamın sözlərinin xülasəsi. Birinci hal, insan böyük şirk üzərə olur və əbədi cəhənnəmə düşür. İkinci hal, insan kiçik şirkə düşür. Bu cür insan böyük şirkdən qurtulur, lakin bir qədər kiçik şirkdən payı olur. Və kiçik şirkə bulaşan insan iki durumda olur. Birinci, onun yaxşı əməlləri pis əməllərdən, kiçik şirkdə onların içində olmaqla üstün gəlir və həmin insan cəhənnəmdən xilas olur.
İkinci, insanın pis əməlləri, həmçinin onun etdiyi kiçik şirk, yaxşı əməllərdən üstün gəlir və bu insan cəhənnəmə girir. Lakin böyük şirkə düşmədiyi üçün əbədi cəhənnəmdən xilas olur. Səhih görüşə əsasən, kiçik şirk bağışlanmır və o, yaxşı və pis əməllər tərəzisinə qoyulur. Uca Allah buyurur, İnna Allahe la yaghfiru en yushraka bih. Allah ona şərik qoşulmasını bağışlamayacaq. Şeyxülislamın bu sözlərinə gəldikdə isə, lakin çoxlu ixlası müqabilində azca kiçik şirk insanı cəzaya məruz qoymur. Yəni, insanın pis əməlləri üstün gəlmir və o cəhənnəmə düşmür. Lakin buna rəğmən səhih görüşə əsasən kiçik şirk pis və yaxşı əməllər tərəzisinə qoyulur. Həmçinin bu, Əbu'l-Abbas ibn Teymiyyənin görüşüdür. Və Ənəsin hədisinə bənzər digər hədisi İmam Əhməd Əbu Zərdən rəvayət etmişdir. Əbu Zər radiyallahu teala anhu demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu. İzzət və cəlal sahibi buyurur. Hər kəs yer dolu günahlar edər, daha sonra mənə heç bir şeyə şərik qoşmadan mənimlə qarşılaşarsa, etdiyi günahlar qədər onun üçün məğfirət edərəm. Və sonda müəllifin ayələr və hədislərdən istinbat etdiyi məsələləri oxuyaq. Beləliklə oradakı olan məsələlər, birinci məsələ, uca Allahın geniş lütfüdür. İkinci məsələ, Allah yanında tövhidin savabının çox olmasıdır. Üçüncü məsələ, tövhidlə birgə günahlar örtbasdır edilir. Dördüncü məsələ, Əl-Ən'am surəsindəki ayə təfsir edilir. Beşinci məsələ, Ubədənin hədisində gələn 5 şey barədə düşünmək gərəkdir. Altıncı məsələ, Ubədənin hədisi ilə İtbənin hədisi arasında cəm ediləcəyi zaman sənə la ilahe illallah kəlməsinin mənası bəlli olacaq və bəzi azğın adamların xətası sənə aydın olacaq. Yeddinci məsələ, İtbənin hədisində gələn şərtə diqqət çəkilir. Səkkizinci məsələ, Peyğəmbərlər də la ilahe illallah kəlməsinin fəziləti barədə xatırlatma almağa ehtiyac duymuşlar. 9-cu məsələ, onu dilə gətirən bir çoxlarının tərəzisinin yüngül gəlməsinə rəğmən onun bütün məxluqatdan ağır gələcəyinə diqqət çəkilir. 10-cu məsələ, hədis səmalar kimi yerlərin də 7 olması da dəlildir. 11-ci məsələ, oranın sakinləri vardır. Yəni 7 səmanın. 12-ci məsələ, əşarilərdən fərqli olaraq sifətlər isbat edilir. 12-ci məsələ, Ənəsin hədisini biləcəyin zaman anlayacaqsan ki, İtbənin hədisində gələn sözlər onu sadəcə dil ilə demək deyil, üstəlik şirki tərk etməklə olur. 14-cü məsələ, İsa ilə Muhammed arasında onların Allahın qulları və elçiləri etibarı ilə cəm aparılır. 15-ci məsələ, İsa'nın Allahın kəlməsi olmasında xüsusiliyini bilmək lazımdır. 16-cı məsələ, onun Allahdan olan bir ruh olduğunu bilməkdir. 17-ci məsələ, cənnətə və cəhənnəmə iman gətirməyin fəzilətini bilməkdir. 18-ci məsələ, Peyğəmbərin alə mə kənə yəməl sözləri bilinir. Yəni sahib olduğu əməl üzərə. 19-cu məsələ, tərəzinin 2 gözlü olduğunu bilməkdir. Və sonuncu və 20-ci məsələ, vəchihin, yəni uca Allahın çöhrəsinin qeyd edilməsini bilməkdir. Bununla da bu fəsli bitiririk və uca Allahdan diləyərəm ki, Allah subhanahu və teala bizim oxuduğumuz və dinlədiyimiz şeyləri bizim üçün faydalı etsin. Və subhanəkə Allahumma və bihamdik nəşhədu ən la ilahə illə ənd nəstəğfiruka və nətubu iləyk.